Xoş gördük hekayə sevərlər. Bu günləri Orxanla hekayənin tam-tamına 34-cü bölümü sizlərə təqdim eləyəcəm və bu gün növbəti oyunlarımıza çıxacağıq və bu gün bir sorğu keçirəcəm. Barcelona'dan gedəkmi yoxsa hələ Barcelona'da oynayaqmı? İbtonundan dostlar, bu rəyə fikir bildirə bilərsiniz dostlar. Barcelona'dan getməyimi istəyirsinizsə və İbtonunda komanda siyahısı var və hansı komandalara getməyim və getməməyim və Barcelona'da qalmağımı istəyənlər İbutonunda sorğuda iştirak edə bilərlər. Keçən oyunumuza dostlar video like edib gözə kommentdə fikirlərinizi bildirə bilərsiniz və elə də bizim kanalımıza abunə deyilsinizsə aşağıdan kanala abunə ol düyməsindən basırsınız və bir balaca zınqrov var. Onu da aktiv edirsiniz ki, maraqlı paylaşımlardan siz də xəbərdar olursunuz. 2019-cu ildə dostlar yayında artıq biz kaliteli videolar paylaşmağı fikirləşirik və franklar, videolar. Ona görə də indidən kanalımıza qoşulun ki, yavaş-yavaş yüksəldikcə bizlərlə bir yerdə olun. Bəli dostlar, deməli, bugün Alvesla oynayacaq, amma Alvesla oyunu məncə bıraxacam, çünki Chelsea ilə oyuna daha diqqətlə hazırlaşmaq lazımdır və Alvesla oyunu bıraxıram. Onsuz da məncə Barsa udacaq. Barsa 1-0 qələbə qazanıb. Gördüyünüz kimi 4 xal Valensiya ilə aramızda fərq var və 90 dərəcəyik. İrəliyirik dostlar. Deməli, Chelsea ilə oynayacaq. Bəli, Chelsea ilə və bugün ilk 11-dəsiniz, əlinizdən gələni edin, deyir. Və baxaq dostlar, görək bəlkə Çempionlar Liqasında əsas oyunları yaxşı keçirmək istəyirəm ki, burada bombardier olum və irəliyək. Və başladıq oyunumuza, görək nələr baş verəcək. Çempionlar Liqasının sonuncu qrup oyunlarından biridir və keçə bilmədim. Amma top bizimdir. Top bizimdir və əla. Hələ ki, gücünən də olsa topu özümüzdə saxlaya bilirik, dostlar. Və buradan pas gələrsə və zərbə alınmadı, dəydi rikoşetə və Chelsea-nin baskısı Eden Hazard-a çata bilmirlər, dostlar. Sürəyə demək olar ki. Yaxşı qutardıq və pas gəldi. Pas silik. Əla. Əla bir pas. Yavaş-yavaş irəliyirik. Çox gözəl. Və əla hərəkət. Və pas verdim. Çox gözəl. Və pas silik. Və zərbə. Görün necə plesaları tutur bu qalkibir. Plesalar getmir burada. Alınmır. Niyə görə bəs bu plesanı qoymuşsunuz? Alınmırsa bu nədir qoyursunuz axı? Və elə ki Chelsea bastırır, amma Barcelona da paslaşmaqla məşğuldur. Çox gözə çıxartdım və paslaşmaq lazımdır. Əla pas və əla pas. Yenidən qaytarmaq lazımdır və korner. Pas silik. Əla. Çox yaxşı paslaşırıq və pas ver gözəl. Çox yaxşı, Barsa ilə Yamay son zamanlarda daha yaxşı paslaşırıq, dostlar. Və müdafiəçi var, bu müdafiəçi biraz baş ağrısıdır, amma biz kəsəcəyik. Biz kəsəcəyik və vuracaq və qalq kibir necə reaksiya verəcək, necə verəcək. Baxın, nə gözəl zərbi idi, amma plasa, bax bu tərəfə vururam plasanı, amma vırmır. Bax, bura qaldırsın, çox uzağa qaldıranda biz kəllə vura bilmirik, amma burdan vura bilərik və qol yox. Top qapının üstündən getdi. Çox qəşəng zərbə idi. Bəli, dəydi deyəsən yenidən korner. Bəli, elə bax buralara qalxsın. Çox uzağa qalxanda da imkan vermirlər. Və belə də qaç bir götürür. Pas silik. Əla pas, düşünülmüş pas, amma cərmə zərbəsi verə bilər, vermədi. Amma bəli, cərmə zərbəsi vermək olardı orada, dostlar. Və zərbə düz qol kiperin sinə. Qol vura bilmirəm, dostlar. Qol kiper yamandı. Ketiçə. Qol kiperin adına bax, Ketiçə. Əla pas. Sürət yığıram. Və əl çəkmirə. Baxın, izləyir görsünüz, dostlar. Və çox gözəl düşündüm və pas istəyirəm. Pas istəyirəm. Dəyir də, imkan vermirlər də. 72 dəqiqə geridə qalıb. Demək olar ki, Chelsea qoymur oynamağa və çox gözə topu götürdüm və qarşıdan müdafiəçi var, 3 dənə müdafiəçi var və keçdim birin, amma cərmə zərbəsi verdi, vermədi. Açıq-aşkar cərmə zərbəsi verməli idi, amma göstərdi ki, hakim bizi tərəf deyil, dostlar, bəli. Konkret hakim
düzgün qərar vermir. Əla. Əla. Əla pas. Bax bu pasların axırı var. Ver. Və zərbə hara vurur? Qapının içindən çölə vurma. Oy oy oy. Necə vurur axı bu çölə? Bax belə bir önəmli oyunda möhtəşəm verkaçlar və baxın. Nə gözəl bir oyundur. Elə bir zərbə vurdu ki, top qapının içindən çölə çıxdı. Bəli, elə bu zərbədən sonra məncə məşqçi haqlıdır. Mənə çıxartdı Suarez saldı. Bəli dostlar, qrupdan çıxdıq. Gördüyünüz kimi Coutinho sevinir və bizə bu bərabərlik sərf etdi və biz qrupdan çıxmağı bacardıq. Gördüyünüz kimi Norlandsland Sporting udub. Baxsaq, əgər yenə də çıxırdıq dostlar, amma məğlub olsaydıq, Sporting də Norlandslandı udsaydı, biz qrupda qala bilərdik dostlar. Görün. Amma yaxşı qutardıq. İrəliyə dostlar, növbəti oyuna hazırlığımızı görək. Növbəti oyun Grione ilə oynayacaq, amma mən fikirləşirəm ki, təbriklər UEFA Çempionlar müsabiqəsinin eləmə aşamasına bölməsinə uğraşdınız. Mən fikirləşirəm ki, Grione ilə oynamayacağam, çünki bu oyunlar mənim üçün önəmli deyil. Ancaq Çempionlar Liqasına hədəfimiz var. Ola bilsin ki, bir çempion La Liqada bir çempion ola bilmədi, amma Çempionlar Liqasında biz çempion olmaq üçün şansımız var. Və irəliləri Rayo Vallecano komandası ilə də oynamayacağıq. Bugün ilk 11-dəsiniz və biz bunu da oynamayacaq dostlar. Çempionlar Liqasının play-off-un bu bölüm istəyirəm keçim. Bu bölüm sırf Çempionlar Liqasına həsr etmək istəyirəm. Və 40 xalımız var gördüyünüz kimi. Yenə deyəsəm bu bölümdə hətta çox maraqlıdır ki, bugün ilk 11-dəsiniz, əlinizdən gələni edin. Bəlkə oynayaq dostlar, yəni oyunları buraxmaq heç də bizə xeyir vermir. Baxsaq 11 qolumuz var, yəni liqdə və hətta biz bombardier ola bilərik. Oyunları buraxmaq heç də yaxşı deyil. Və başlayaq. 2 oyun buraxdıq, dincəldi, indi isə oyunları oynaya bilərik. Və irəliləyək dostlar, görək. Bu komandanın adını da bilmirəm, çox zəif bir komandadır. Yəqin ki, bu komandanı biz udarıq. Və belə oyunlarda məncə hat-trick eləmək şansımız da var. Çünki müdafiəsi zəif bir heyəti var. Və çox gözəldir, amma çata bilməyəcək. Amma biraz Barsa bastırsa, məncə tez bir zamanda qol vura bilərik. Amma ehtiyatda oynayır Barsa. Əla, pas gəldi, çox gözəl. Əla paslaşma və görək, pas sirik. Bəli, pas ver. Çox gözəl. Və çata bilmədim, çata bilmədim. Amma qəşəy pas idi, həqiqətən. Pas ver, əla pas gəldi, sürət yığıram, amma müdafiəçi də var yanımda və çox gözəl, keçid gözəl, zəif komandadır amma məncə vuracaq bunlara qol dostlar, yəni bu komandaya biz vuracaq, yəni bunlar güclü heyətləri yoxdur, topu oynaya bilmirlər demək olar ki və bu komandaya məncə qol vura bilərik, niyə də olmasın, amma elə ki müdafiədə oturublar, ona görə çətini çəkirik dostlar. Zərbə! Oy oy oy. Yaxın durmaq olmur da şondadır ki. Yəni mərkəzə driblik etməyə nə var? Ucumda getmək lazımdır. Bazaran ucumda getsin. Elə ki yaxşı paslaşırıq. Qısa paslarla oynayacağam dostlar. Ümumiyyətlə driblik etməyəcəm. Bu bölüm və qaldırarsa qol olar. Yenə də bax bu saçdı yamandır. İmkan vermir mənə. Və görək dostlar, bu komanda biz udmalıyıq əslində. Yəni, bizim komandadan çox zəifdir, amma oyunları qəşəkdir. Və ver! Əla, mən də verdim. Vurun topu! Və kimə verdim? Görmədən verdim. Fikirləşdim ki, kimsə götürüb vurar, amma heç kim götürmədi. Əla pas! Əla, diagonal pas gəldi və keçmədi. Bu saçdı yamandır konkret. Bu at quyruqlu saçdı var ha. Yaman oyunçudur dostlar. İmkan vermir oynamağa. Qapıya zərbə vurmağa imkan vermirlər amma tapacam. Zərbə vuracam. Keçmədi. Bəli. Time bitdi. Mən belə fikirləşirəm ki bunlara qol vurmağımız çətin olacaq. Də
dəqiq qapıya zərbə vura bilməmişik dostu elə də. Yəni müdafiədə oturmaqla məşğuldular və top vurmaq çətindir. Əla pas, bax burdan desə nəsə var. Və bax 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 arxaya gəl, arxaya bax, çox gözəl və burdan Plasa gələcək. Plasa. Və gol! Nə gol, nə gol, nə gol. Bu nə gol idi? Bax belə qollar vurmaq istəyirəm. Top belə fırlandı dostlar, baxın. Diametri necə fırlandı top? Yəni territoriyası necə dəyişdi və ona tək oyunçu tərəfdən baxmaq lazımdır. Çox gözəl fırlandı və əli çatmaz bir yerə getdi top dostlar. Baxaq bir daha, baxa bilməyəcək dostlar, çünki çox gözəl qol idi həqiqətən də və bəli, bu komanda bizim dişimizə görə bir rəqib deyil. Və müdafiəsi zəif, hücumu zəif. Məncə bu komandanı artıq udmağa borcluyuq. Çünki biz Barsayıq axı. Oo, hərəkətə bax. Hərdən kişilənirlər dostlar.